Çox zaman pasiyentlərimiz müraciət etdikdə doktor mənim prostatım var deyilir. Zaten bütün kişilərdə prostat vəzi vardır. Amma prostatım var deyəndə prostat vəzindən irəli gələn yaranmış xəstəliklər, təzahür edən narahatçılıqlar, müəyyən klinik şikayətlər prostatım var deyə bir xalq arasında söz olaraq formalaşmışdır. Nədir bunlar? Kimlər deyir prostatım var? CD cinsiyyət sistemi ilə bağlı şikayətləri olan insanlar, məsələn, tez-tez CD-yə çıxanlar, CD frazından sonra qalıq halda, damcı halda CD qalır, hansı ki tam boşalmır CD kisəsi, CD-yə çıxarkən yanma, göynəmə hissi, CD frazı zamanı ilk porsiyada CD-nin haçalanması və s. bu tiplə CD-nin tam boşalmaması, CD-yə çıxdıqdan sonra sanki kisədə qalmış kimi hiss edirlər, bəzən əllə toxunaraq CD kisəsindən boşaltmağa köməklə etməyə çalışırlar. Bu tip şikayətlər və əlavə olaraq cinsi mövzularla bağlı cinsi zəiflik, həvəssizlik, daha öncəki illərdəki kimi özünü hiss etməmə, özgüvənsizlik hissi, erkən boşalma, yəni əlaqənin müəyyən müddətdən daha tez bitməsi, bu tip şikayətləri kişilərimiz özlərində hiss etdikdə prostatım var deyilir. Əslində prostat, təkrar edirəm, hər kəsdə var, sadəcə bu prostat vəzindən yaranan şikayətlərdir ki, prostat qədər vacib bir orqanın yaratdığı xəstəliklər də kifayət qədər zəngindir və bir neçə qrupa bölünür prostat xəstəlikləri.